Çölden çekebilir ha. Tamam. Ha, çek. Görürsün çölden çeksin. Çölden çek. Güzel götürürse çölden çek. Sonra böğürden tut geri. Ne yaparlar size ses verme ya. Bəli. 20-13 her bizse. Başka yerde vermedin mi? Bilmiyorum. Ha? Ki saylı hərbistanın əsgərləridir. 4 saylı seçki məntəqəsində səs veriblər. Bax, indi də gəlirlər. 3 saylı seçki məntəqəsində səs veriblər. Onu da özgür, hava basın.